2020-ci il Azərbaycan üçün tarixdə böyük zəfərlə yadda qaldısa, 2021-ci il azad edilən ərazilərdə böyük layihələrin icrası, mötəbər tədbirlərin keçirilməsi ilə yadda qaldı. Prezident İlham Əliyevin sərəncamı ilə ilin əvvəlində Qarabağ Dirçəliş Fondu yaradıldı. Müzəffər Ali Başkomandan azad edilən ərazilərdə quruculuq işlərinə birbaşa nəzarət etməklə yanaşı, infrastruktur layihələrinin icrası ilə yerindəcə şəxsən tanış oldu. Yeni ilin ilk səfəri Azərbaycanın mədəniyyət beşiyi Şuşadan başladı. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva 2021-ci il yanvar ayının əvvəlində Qarabağa, Şuşaya yola düşdülər. Səhər tezdən yola çıxmışıq. İstiqamət Şuşa şəhəri. İşğaldan azad olunan ərazilərdə Müzəffər Ali Başkomandan İlham Əliyev və birinci xanım Mehriban Əliyeva 101 kilometrlik zəfər yolunun təməlini qoydular. Bununla da bütün Qarabağ boyu yenidən qurma, bərpa işlərinə başlanıldı. Böyük qayıdış başlayır, bütün işlərə start verildi və əminəm ki, necə ki qısa müddət ərzində düşməni torpaqlarımızdan qovduq, cəmi 44 gün ərzində, qısa müddət ərzində bizim tarixi dədə-baba torpağımız olan Qarabağı da bərpa edəcək. Şuşa şəhərində yenidən qurma işləri 2021-ci il yanvar ayından start götürdü. Prezident İlham Əliyevin bura səfəri çərçivəsində bir sıra tapşırıqlar verildi. Onu da deyim ki, Qarabağın incisi Azərbaycanın mədəniyyət paytaxtı elan olundu. Burada yerləşən tarixi mədəniyyət abidələrinin, yaşayış binalarının yenidən qurulmasına və bərpasına başlanıldı. İlk əvvəl Şuşadakı 3 məscid. Saatlı, aşağı Gövhərağa və yuxarı Gövhərağa məscidlərində bərpa işlərinə start verildi. Şəhərdəki kilsə də təmir işlərinə cəlb olundu. Şəhər 1992-ci ildə işğal olunanda gülləbaran edilən dahi bəstəkar Üzeyir Hacıbəyevin, xan qızı Natəvanın və böyük müğənni Bülbülün büstləri 30 ildən sonra Şuşaya qaytarılaraq öz əvvəlki yerlərində ucaldıldı. 18-ci əsr abidəsi olan Vaqifi məqbərəsinin də bərpa işlərinə start verildi. Abidə kompleksinin bütün infrastrukturu yenidən quruldu. Avqustun 29-unda Şuşada dahi Azərbaycan şairi və ictimai xadimi Molla Pənah Vaqifin Muzey Məqbərə kompleksinin təmir bərpa və yenidən qurma işlərindən sonra açılış oldu. Bütün işlər Heydər Əliyev Fondu tərəfindən aparıldı. Elə Heydər Əliyev Fondunun dəstəyi ilə bürüncdən hazırlanan şairin büstü öz əvvəlki yerinə qaytarılaraq Molla Pənah Vaqifin Şuşadakı evinin yaxınlığında quraşdırıldı. Bərpa quruculuq işləri çərçivəsində Bülbülün işğal zamanı dağıdılan ev muzeyi də yenidən quruldu. Şəhərdə tarixi memarlıq abidələri ilə yanaşı, yaşayış binalarında da təmir, yenidən qurma işlər aparıldı. Şuşada 25 bina və 6 məhəllədən ibarət yeni yaşayış massivi salındı. 3, 4 və 5 mərtəbəli binalar Şuşaya xas memarlıq üslubu ilə tikilir. 80-ci illərdə tikilmiş Qarabağ oteli isə yenidən restavrasiya olundu. Yola saldığımız il Şuşada yeni məscidin də təməli qoyuldu. Yeni məscid modern üslubda inşa olunacaq. Şuşada təməli qoyulan tiklilərdən biri bir saylı ümum təhsil məktəbi, digəri isə Şuşa Radio Televiziya Yayım Stansiyası oldu. İnşa olunacaq yeni güllə dayanıqlı və keyfiyyətli radio televiziya yayımının təmin edilməsinə imkan verəcək. Şuşa rayon Mərkəzi Xəstəxanasının təməli də 2021-ci ildə qoyuldu.
Şəhərə yeni su xətti çəkildi, kanalizasiya sistemi yenidən quruldu. Şuşada Şuşa yarımstansiyasının açılışı oldu. Azərbaycanın ümumi enerji sisteminə qoşulmaqla şəhər etibarlı, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edildi. Düşmən tapdağından azad edilən ərazilərimiz bu il həm də böyük siyasi proseslərə şahidlik etdi. Prezident İlham Əliyev Novruz bayramında Azərbaycan xalqına müraciətini məhz Şuşadan etdi. İyunun 15-də isə Şuşada Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan üçüncü ölkədən təhlükə olarsa, bir-birini qoruyacaq müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsini imzaladılar. Bəyannamədə həmçinin beynəlxalq müstəfidə əməkdaşlıq, siyasi, iqtisadi, ticari, mədəni, təhsil, idman, gənclər, enerji təhlükəsizliyi, hərbi sahələrin də əlaqələrindən bəhs olunur. Şuşa müxtəlif vaxtlarda keçirilən tədbirlərə də ev sahibliyi etdi. Xarı Bülbül Festivalı bütün dünyaya səs saldı. Bundan başqa, Nizami Gəncəvi Beynəlxalq Mərkəzin təşkilatçılığı ilə 7-ci Qlobal Bakı Forumunun müəyyən panelləri də məhz Şuşada keçirildi. Qarabağın incisinə tez-tez ölkəmizdə fəaliyyət göstərən diplomatik korpusların və beynəlxalq təşkilatların, həmçinin QHT-lərin nümayəndələrinin səfərləri təşkil olundu. Prezident İlham Əliyevin öz yubileyini məhz Şuşada qeyd etməsi isə bir daha işğaldan azad olunan ərazilərimizin önəmini üzə çıxardı. Əziz bacılar və qardaşlar, bütün xoş sözlərə görə, bütün təbriklərə görə sizə öz dərin təşəkkürümü bildirmək istəyirəm. Sizi əmin etmək istəyirəm ki, bundan sonra da eyni əzmkarlıqla, eyni qətiyyətlə ölkə maraqlarının keşiyində duracağam. Sizin dəstəyinizlə biz yeni böyük uğurlara imza atacağıq. Qarabağ bizimdir. Qarabağ hamımız birlikdə Azərbaycandır. Yenidən qurma işləri çərçivəsində işğaldan azad olunan Füzuli rayonunda 2021-ci ildə bərpa yenidən qurma işləri aparıldı. Təməli yanvar ayının 14-də qoyulan Qarabağın ilk beynəlxalq hava limanının inşasına başlanıldı. Cəmi 8 ay ərzində ən yüksək standartlar əsasında inşa olunan hava limanına beynəlxalq status verildi. Sentyabrın 5-də Füzuli Beynəlxalq Hava Limanında ilk uçuş həyata keçirildi. Hava limanı öz ilk rəsmi qonağını isə oktyabrın 26-sında qarşıladı. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan öz təyyarəsi ilə Qarabağa gəldi. Azərbaycan və Türkiyə prezidentləri hava limanının rəmzi açılışını bildirən lenti kəsdilər. Bununla da Füzuli hava limanı beynəlxalq uçuşlara açıq elan olundu. Hava limanının tikintisi ilə yanaşı Füzulidə dağıdılan ərazilərdə yeni yaşayış massivlərinin də salınmasına başlanıldı. Füzulidə ağıllı kənd konsepsiyasına uyğun olaraq 5 kəndi birləşdirən böyük yaşayış massivi inşa olunacaq. 2022-ci ilin sonuna qədər 450, sonrakı il 300 yaşayış evinin inşası da planlaşdırılır. Təməli 2021-ci ildə qoyulan layihələrdən biri də Füzuli Memorial Kompleksi və Füzuli şəhəri oldu. Burada 17,8 hektar ərazini əhatə edəcək yaşayış məhəlləsi mərhələli şəkildə tikilib istifadəyə veriləcək. İlk mərhələdə 1, 2, 3 və 4 otaqlı mənzillərdən ibarət 65 mənzilli, 4-5 mərtəbəli yaşayış binaları inşa ediləcək. Ümumilikdə məhəllədə 2860 nəfərin yaşaması nəzərdə tutulur. Məhəllədə həmçinin iş mərkəzlərinin, ticarət, ictimai iaşə, mədəniyyət və məişət kommunal obyektlərinin yerləşməsi nəzərdə tutulur. Ərazi yaşıllıq sahələri ilə əhatə olunacaq, hovuzlar və fəvvarələr quraşdırılacaq, velosiped yolları salınacaq. Yaradılacaq şərait doğma yurtlarına qayıdacaq rayon sakinləri üçün rahat şəhər mühitinin təşkilində mühüm rol oynayacaq. Füzuli rayonunda qısa müddət ərzində Füzuli yarımstansiyası da inşa olunaraq istifadəyə verildi.
Şuşa yolunun yaxınlığında yerləşən bu yarım stansiya havalimanı da daxil olmaqla, Füzuli şəhəri və ətraf kəndlərdə inşa ediləcək bütün infrastrukturu elektrik enerjisi ilə təchiz edəcək. Bundan başqa Füzuli şəhərində rəqəmsal yarım stansiya idarə etmə mərkəzinin də bu il təməli qoyuldu. Təməli qoyulan daha bir layihə isə uzunluğu 64 kilometr olan Füzuli Ağdam avtomobil yolu oldu. Hazırda ərazidə sürətlə iş aparılır. 2022-ci ildə yolun tam olaraq təhvil veriləcəyi planlaşdırılır. Bərdə-Ağdam avtomobil yolunun davamı olan bu yolun inşası Bərdədən Füzuliyə dək insanların rahat gediş-gəlişini təmin edəcək. İşğaldan azad olunan ərazilərdə yenidən qurma işləri çərçivəsində Qarabağın ən böyük şəhəri olan Ağdamda 2021-ci ildə quruculuq işləri sürətlə getdi. Bərdə-Ağdam dəmir yolunun və Bərdə-Ağdam avtomobil yolunun tikintisindən başlanıldı. Ağdam 1 və Ağdam 2 yarım stansiyaları və Azərenerji Qarabağ Regional İdarəetmə Mərkəzləri inşa olundu. 2021-ci ildə şəhərin təsdiqlənən baş planına əsasən 1750 hektar ərazidə tikinti işləri aparıldı. Hazırda 5 kvartaldan ibarət yaşayış massivinin tikintisi gedir. Şəhərdə 15 məktəb və uşaq bağçası inşa olunacaq. Yola saldığımız 2021-ci ildə şəhərin ilk orta məktəbi olan bir sayılı məktəbin təməli qoyuldu. İşğaldan azad olunan ilk ərazi olan Tərtərin Suqovşan qəsəbəsində isə bərpa quruculuq işlərinə hələ 2020-ci ildən start verilmişdi. 2021-ci ildə də işlər sürətlə davam etdirildi. Tərtərdən Suqovşan qəsəbəsi də daxil olmaqla Talış kəndinə dək yeni avtomobil yolu çəkildi. 2021-ci ildə Talış, Tapqara, Qoyunlu, Qaşaltı, Naftalan avtomobil yolunun isə təməli qoyuldu. Suqovşan su elektrik stansiyası əsaslı şəkildə təmir olunaraq yenidən quruldu. Suqovşan su ambarı da yenidən bərpa olunaraq istifadəyə verildi. Qəsəbənin işğaldan azad olunması ilə Bərdə, Göranboy, Naftalan, Yevlax, Ağcabədi rayonları daxil olmaqla təxminən 30 min hektara yaxın əraziyə ilk dəfə su verildi. Suqovşan 1 və Suqovşan 2 kiçik su elektrik stansiyalarının yenidən qurmasından sonra açılış oldu. Suqovşanda infrastrukturun bərpası ilə yanaşı evlərin inşası da həyata keçirildi. 2021-ci il həm də Prezident İlham Əliyevin sərəncamı ilə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının yaradılması ilə yadda qaldı. Xankəndi, Ağcabədi, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocavənd, Şuşa, Tərtər, Qarabağ iqtisadi rayonuna, Kəlbəcər, Qubadlı, Cəbrayıl, Laçın, Zəngilan rayonları isə Şərqi Zəngəzur iqtisadi rayonuna aid edildi. Şərqi Zəngəzurun əsas hissəsi olan Zəngilan rayonunda yenidən qurma və bərpa işləri sürətlə aparıldı. Rayonun baş planına uyğun olaraq 3-cü Ağalı kəndində Ağıllı kənd layihəsi çərçivəsində 200 evdən ibarət kənd yenidən salındı. Kənddə həmçinin 2 mərtəbəli 4 qeyri-yaşayış binası və 360 şagird yerlik məktəb və 60 yerlik uşaq bağçası inşa olundu. 2021-ci il həm də Yeni Zəngilan Havalimanının təməlinin qoyulması ilə yadda qaldı. Havalimanının 2022-ci ildə istifadəyə veriləcəyi gözlənilir. Zəngilan-Horadiz avtomagistral yolunun təməli elə yola saldığımız 2021-ci ildə qoyuldu. Yolun uzunluğu 124 kilometrdir və 6 zolaqdan ibarət olacaq. Heydər Əliyev Fondu tərəfindən təşkil olunan həm xarici, həm yerli ekspertlərdən ibarət komissiya Zəngilan Məscidinin yenidən qurulması ilə bağlı işlərə başladı. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva üzərində Zəngilan Məscidinin təməli Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən 26 aprel 2021-ci il tarixində qoyulmuşdur sözləri yazılan xatirə daşını məscidin divarına hördülər. Zəngilan məscidi bərpa ediləcək. Mənfur düşmən tərəfindən bu məscid dağıdılmışdır. Zəngilana müharibədən sonra səfər edərkən buraya da gəldim. Mənzərə ilə tanış oldum və bildirdim ki, hər kəs bunu görməlidir.
bütün beynəlxalq təşkilatlar bunu görməlidir və erməni vəhşiliyini görməlidirlər. Yola saldığımız il Zəngilanda yeni rəqəmsal yarımstansiyanın təməli qoyuldu. Yeni qurulacaq şəbəkədə ağıllı şəhər, ağıllı kənd layihələrinin infrastrukturu üçün bütün imkanlar mövcud olacaq. Tikintisinə 2021-ci ilin əvvəlində başlanılan Zəngilan yarımstansiyasının isə açılışı oldu. 2021-ci ildə siyasi proseslərə şahidlik edən Qarabağda Azərbaycan və Türkiyə prezidentləri Zəngəzur dəhlizinin Horadiz, Cəbrayıl, Zəngilan, Ağbənd avtomobil yolunun təməlini qoydular. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın Qarabağa səfəri zamanı həm də Zəngilanda Dost Agroparkın təməli qoyuldu. İşğaldan azad edilən ərazilərdə yaşıllıq zolaqlarının bərpası böyük qayıdışın bir hissəsi kimi diqqətdə saxlanıldı. Zəngilanın simvoluna çevrilən məşhur çinar meşələrinin yenidən bərpası ilə ərazilərin əvvəlki görkəminə qaytarılmasına start verildi. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Zəngilanda Bəsitçay Dövlət Təbiət Qoruğunda çinar ağacları əkdilər. Yenidən qurma işləri çərçivəsində Qubadlı rayonunda Xudafərin Qubadlı Laçın avtomobil yolunun 10-cu kilometrliyindən Qubadlı şəhər mərkəzinə gedən Xanlıq Qubadlı yolunun təməli qoyuldu. Burada Qubadlı şəhərinə qədər 14 kilometr uzunluğunda olan yeni avtomobil yolu da inşa olunacaq. Avtomobil yolu Qubadlı və Laçın şəhərləri daxil olmaqla bu rayonların 30-dan çox yaşayış məntəqəsini əhatə edəcək. Hazırda isə Qubadlı-Eyvazlı avtomobil yolunun genişləndirilməsi istiqamətində işlər gedir və bu avtomobil yolunun 2022-ci ildə istifadəyə veriləcəyi planlaşdırılır. İşğaldan azad olunan ərazilərin bərpası zamanı Qubadlı yarım stansiyası tikilərək istifadəyə verildi. Beləliklə, işğaldan azad edilən ərazilərin 80%-i Azərbaycanın ümumi enerji sisteminə qoşulmaqla yanaşı, elektrik xətləri üzərindəki optik kabellər vasitəsilə yarım stansiya və rayonlardakı lazımı strukturlar internetlə təmin edildi. İşğaldan azad edilən digər rayonlardakı yarım stansiyalarda olduğu kimi, Qubadlıda da 4-cü sənaye inqilabına uyğun olaraq intellektual enerji sistem şəbəkəsi konsepsiyası həyata keçirilərək müasir, dayanıqlı, tam rəqəmsallaşdırılmış yarım stansiya yaradıldı. ...2021-ci ildə Qubadlı rayonunda Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissə kompleksinin açılışı da oldu. Şərqi Zəngəzur İqtisadi rayonuna aid olan Kəlbəcərdə də yol infrastrukturunun inşası sürətlə aparıldı. Toğana Kəlbəcər avtomobil yolu üzərində Murov dağında inşa olunacaq tunelin 2021-ci ildə təməli qoyuldu. Kəlbəcərdə həmçinin Kəlbəcər 1 su elektrik stansiyası və Kəlbəcər yarım stansiyası tikilərək istifadəyə verildi. Kəlbəcər yarım stansiyası qısa müddətdə inşası həyata keçirilən layihələrdən oldu. Laçın rayonunda bərpa işləri isə Həkəri çayı üzərində yerləşən 8 megavat gücündə Güləbirt su elektrik stansiyasının tikintisi ilə başladı. Stansiyanın açılışında Prezident İlham Əliyev iştirak etdi. Güləbirt su elektrik stansiyası işğaldan azad olunandan sonra Qarabağda istifadəyə verilən ilk infrastruktur layihəsi oldu. Stansiya təxminən 7000 nəfər əhalinin elektrik enerjisi ilə təminatında mühüm rol oynayacaq. 2021-ci ildə Şərqi Zəngəzur İqtisadi Zonasının iki əsas Kəlbəcər, Laçın rayonları arasında yeni avtomobil yolunun tikilməsinə başlanıldı. Yol üzərində 3 tunel olacaq ki, artıq onların da tikinti işlərinə start verilib. Qeyd edək ki, Şərqi Zəngəzurun hər tərəfli inkişafı üçün avtomobil yolları xüsusi əhəmiyyət daşıyır. Şərqi Zəngəzurun ikinci böyük hava limanı olacaq Laçın hava limanının da təməli yola saldığımız 2021-ci ildə qoyuldu. İşğaldan azad olunan ərazilərin bərpa proqramı çərçivəsində Cəbrayılda Şərqi Zəngəzur İqtisadi rayonunda yaradılacaq Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının təməli qoyuldu.
Bundan başqa rayonda artıq tikintisinə 2021-ci ilin əvvəllərində başlanılan Cəbrayıl yarım stansiyası da açılaraq istifadəyə verildi. Cəbrayıl rayonunda Dövlət Sərhəd Xidmətinin hərbi hissə kompleksinin açılışı 2021-ci ildə həyata keçirilən layihələrdən oldu. Yola saldığımız ildə Cəbrayıl rayon mərkəzi xəstəxanasının, məktəb binasının və Cəbrayıl şəhərində ilk çox mənzilli yaşayış məhəlləsinin, Cəbrayıl memorial kompleksinin və Cəbrayıl şəhərinin təməlləri qoyuldu. İlk mərhələdə 5 bina tikiləcək və buraya 200-ə yaxın ailə, yəni 654 sakin köçürüləcək. Məhəllədə 4, 5 və 6 mərtəbəli yaşayış, o cümlədən digər təyinatlı binalar olacaq. Cəbrayılda memorial kompleksin təməli də ötən il qoyuldu. İşğaldan azad olunan Hadrut qəsəbəsində yenidən qurma işləri çərçivəsində ötən il minarəsi 26 metr olacaq yeni məscidin təməli qoyuldu. Hadrut Qovşaq yarımstansiyasının da tikinti işlərinə start verildi. Başlanğıcını Zəfər yolundan götürən Füzuli-Hadrut avtomobil yolunun yenidən qurulması da 2021-ci ildə reallaşdı. Hadrut yaşayış məntəqəsindən başlayan avtomobil yolu Cəbrayıl rayonundan keçməklə Şükürbəyli kəndində Hacıqabul, Mincivan, Zəngəzur dəhlizə avtomobil yoluna birləşəcək. 2021-ci ildə işğaldan azad olunan ərazilərdə dəmir yolu infrastrukturunun yenidən qurulması istiqamətində müəyyən işlərə start verildi. İlin əvvəlində strateji əhəmiyyəti olduqca böyük olan Horadiz-Ağbənd dəmir yolu xəttinin təməli qoyuldu. Kilometr olan bu dəmir yolu xətti azad olunan torpaqlara gediş-gəlişin təminatında əhəmiyyətli rol oynayacaq və Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında birbaşa dəmir yolu nəqliyyat əlaqəsinin yaranmasına böyük töhfə verəcək. Beləliklə, vətənin 30 illik tozunu üstündən təmizləməyə başladıq. Məğlub damğasını üzərimizdən götürən dəmir yumruq işğaldan azad olunan torpaqlara dəmir təməllər atır. Qarabağ illər öncə məcburən onu tərk edənlərin qayıdışı üçün bəzənir. Azad Qarabağ arzumuzun Çin olması üçün qan tökdük. Abad Qarabağ üçün isə tər tökmək kifayət edəcək.